Salam mənim dostlarım, hoş gördük sizləri. Bugün həqiqətən də biz sənətçi dostların ağır günü demək olar ki, üzücü bir gündür. Vallahi mən bir neçə gün bundan öncə gördüm ki, bizim Ağcabədi torpağının dəyərli qardaşları Ataman Vəliyevin, gözəl müğənnimizin şəkilini paylaşıb və şəkilə girdim, baxdım, oxudum ki, rəhmətə gedib. İnanın ki, gözümə inanmadım. Mən nə demək istəyərəm, əziz dostlar, əziz qardaşlar. İnanın ki, nə qədər toy şənliklərində, məclislərdə görüşmüşəm bu gözəl şəxsiyyətlə, bu gözəl insanla. Bunun nə səsindən var idi, nə avazından var idi. Valla, əsr kişi düzün deyər, doğrusun deyər. Mən gördüyümü deyirəm, atamanın heç bir insan, toyda olan bu boyda insanlar heç biri səsindən doymurdu, qulaq asmaq istəyirdi. Gözəl sənətkar idi. Allah Teala bu gözəl insanı vaxtsız bizim əlimizdən aldı. İnan var, hələ də özümə gələ bilmirəm, inana bilmirəm. Ataman belə cavan dünyasını dəyişər. Heç elə biləm ki, heç 61 yaşına keçmədi ki, ataman rəhmətə getdi, mən belə düşünürəm. Nə bilim, nə deyim valla. Yəni, atamanın o qədər saysız hesabsız dostları var ki, tək mən deyiləm. Bax, inanın ki, bu dostlardan biri Omsk şəhərində yaşayan uşaqlığından indiyə tanıdığı Rafael qardaşımdır. Çox pis, həddindən artıq kədərli bir ağrı acısı ilə mənə yazdı ki, mübariz, bəs xəbərim var mənim dostum, əzizim, afşarlı ataman, gözəl müğənnimiz rəhmətə getdi. Mən də sarsıddı, pis oldum. Nə bilim, nə deyə bilərəm valla. Allah rəhmət eləsin. Allah Teala atamanın balalarına, ailəsinə səbir versin. Mən dərin hüzünlə başsağlığı verirəm. Qohumlarına, dostlarına, nə qədər atamanın ətrafında qohumlar var, dostlar var, hər birisinə dərin hüzünlə başsağlığı verirəm. Rafael qardaşımın adından. Allah rəhmət eləsin, yeri cənnət olsun. Valla elə bir sənətkar idi ki, həqiqətən də ataman hansı bir toyda oxuyardısa, heç kim o toydan getmək istəməzdi. Mən gördüyümü deyirəm, həmişə bizim xatirəmizdə, qəlbimizdə yaşayacaq ataman, gözəl müğənnimiz. Şəxsən mənim hansı bir Azərbaycanın hansı bir bölgəsində də olsam, Ağcabəddə də olsam, Afşarın özündə də toyda olsam, həmişə mənim qəlbimdə